İndi ilk olarak ringə göy küncdən daxil olacaq Rəsul Dibirovu biz görürük. Ona məşqçi öz tapşırıqlarını verir. Bəli, artıq Sultan Miqitinov da hazırdır və döyüşə start verilir. Çox maraqlı bir 3 round bizi gözləyir. Bunu dəqiq söyləmək olar. Miqitinov təbii ki, təcrübəli bir boksçudur. Rəqibi də ondan çəkinmir, daim irəli gedir və görək bu fəallığın nəticəsi necə olacaq. Miqitinov yayınır mübarizədən. Ancaq eyni zamanda təcrübəli idmançı yeri düşdüyüncə zərbələr indirir. Və döyüşdən də biz görürük ki, Miqitinov kifayət qədər təcrübəlidir və çox güc sərf etmədən qalib gəlməyə çalışır. Rəsul Dibirov da rəqibi ilə müqayisədə aldı. Ancaq zərbələrin əksəriyyəti təbii ki, ünvanına çatmır, istədiyi effektli zərbələri indirə bilmir bu boksçu. Miqitinov ilk raundda böyük hesabla olmasa yəqin ki üstün olacaq. Bəli, ilk raund başa çatır. Elə proqnozlarımız özünü doğrultdu. Sultan Miqitinov 3 xal fərqlə irəlidədir 5-2 hesabı ilə. Təkrar görüntülər hazırda sizə nümayiş etdirilir. Və artıq ikinci round başlamaq üzrədir. Görək, ikinci raundda Dibirov fərqi aradan qaldıra biləcəkmi? Bəli, mübarizə başlayır artıq. Rəsul Dibirov həm hücumda, həm də müdafiədə üstün döyüşməyə çalışır və bəlkə də tək çıxış yolu budur. Çünki rəqibi kifayət qədər güclü, tanınmış, təcrübəli idmançıdır və belə olan halda o
bir qədər sayıq mübarizə aparmalıdır. Solfan Miqitinov rəqibinin zərbələrindən belə yayınır. Onu kifayət qədər yorub artıq bunu söyləmək olar və istədiyi anda da istədiyi zərbəni indirir Miqitinov. İkinci raundda mübarizə artıq başa çatmaq üzrədir və Sultan Miqitinovun üstünlüyü var. Rəqib isə yorulub. Belə desək, kör təbii zərbələrdən sonra Rəsul Dibirov yorulub. İkinci raundun nəticəsi isə göz qabağındadır. 13-3 və Sultan Miqitinov demək olar ki, qələbəni təmin edib. Üçüncü raundda isə yəqin ki, təcrübəli idmançı, milli komandamızın üzvü daha az qüvvə sərf etməklə qələbə qazanmağa çalışacaq. Artıq 3-cü raund başlayır Sultan Miqitinov, Rəsul Dibirov görüşündə. Dibirov 3-cü raundda çox zərbələr indirir, ancaq əksər zərbələr elə bloka tuş gəlir. İdmançı çox çalışır, ancaq təbii ki, onu da başa düşmək olar. Rəqibi onun bəxtinə çox güclü idmançı düşüb, təcrübəli idmançı düşüb, Baku Fires klubunun nümayəndəsi düşüb. Və görək yekunda Miqitinov Azərbaycan çempion ola biləcəkmi? Rəsul Dibirov indi bir zərbə indirir rəqibinə və nokaut ola bilər. Çox qüvvətli zərbə indirdi Sultan Miqitinov və döyüş artıq başa çatır. Bəli, nokaut qeyd alındı. Nokaut, bəli, nokaut qeyd alınır Rəsul Dibirov.
mübarizəni dayandırır. Ancaq yəni nokauta baxmayaraq bu idmançı sona qədər mübarizə aparmağa çalışdı. Miqitinov isə bir qüvvətli zərbə ilə rəqibini yerə yıxa bildi. İndi Rəsul Dibrova tibbi yardım göstərilir. Soltan Miqitinov. Olarkən nokautla qələbə kazanır. Bəli, təkrarı bir daha izləyirik. Soltan Miqitinovun fikir verirsinizsə zərbəsi çox qüvvətli alındı. Bir daha izləyək. Sağ